Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında bir daha xoş gördük sizləri. Bugün Qarabağ dərdimizdən danışacağıq, bugün vətən mövzusunda danışacağıq və bugün niyə 26 ildir ki, torpaqlarımız işğaldan azad olunmur mövzusu haqqında bir Qarabağ qazisinin dilindən problemlərimizi eşidəcəyik. Verilişimizin bugünkü qonağı keçmiş döyüşçü Qarabağ qazisi Ümidvar Məmmədovdur. Ümidvar bəy, xoş gördük sizi. Ümidvar bəy, ilk öncə bundan başlayaq. Bu günün prizmasından artıq sizin Qarabağdakı döyüşlərdən və həmin dönəmdən haradasa 3-10 illik ayırır. Bu günün, yəni 2019-cu ildən o dönəmi dəyərləndirəndə ölkədə vətənpərvərliyin durumu necədir? Çox gözəl bir mövzuya toxundu, Zürfət bəy. Biz Qarabağda müharibə gedən, yeni başlayan vaxtı, o vaxtı Azərbaycan dövlət olaraq var idi, amma ordu yox idi. Yəni, bu vətənpərvərliyə görə deyirəm, biz vətən torpaqlarına, o erməni teröristlərin işğalı zamanında biz könüllü olaraq bir ordunun, yəni quruluşunu, həm quruluşunu təşkil etdik, ordunun yeni qurulusu, Azərbaycan ordusu yox idi. Doğru. Və biz bu torpaqları, o içərimizdəki vətənpərvərlik olmasaydı, könüllü olaraq biz o döyüşə qoşulmazdıq. Və biz döyüşə getdiyimiz vaxtı o dövr ki, indiki dövrlə dövlətçiliyimiz və ordumuz indi o vaxtki nisbətdə çox böyük gücdür, yəni ölçüyə gəlməyəcək bir dərəcədir. Həm dövlətçiliyimiz zəif idi, çünki yeni qurulmuş bir dövlət idi, Sovet dövləti dağılmışdı, yəni Sovet İttifaqı Azərbaycan yeni yeri müstəqilliyini əldə edirdi. Nə ordu var idi, dövlətin adı var idi. Biz belə bir çətin dövrdə içərimizdə olan o vətənpərvərlik ki var idi, o vətən sevgisi var idi. Üç nəfərə, yəni bizim xidmət etdiyim batalyon ki var idi, Behman Ələşbərovun Gəncə Ərazi Müdafiə Batalyonu, bizdə üç nəfərə bir avtomat düşürdü. Yəni, bəzimiz patron daşıyırdı, o avtomat olanlar, olmayanlar yeməyi daşıyırdı, suyu daşıyırdı. Və bu vətənpərvərlik vətən üçün işğalda olan torpaqlarımız azad etmək və qorumaqdan ötəri içərimizdə olan o vətənpərvərlik bizi, necə deyərlər, torpaqlarımızın bugünkü gündə qalmasını əldə etdi, o şəhid və qazilərin qanı bahasına torpaqlar qaldı. İndi bugünkü prizmadan baxanda, bugünkü gündə güclü dövlətimiz var, güclü ordumuz var, amma biz dövlətsiz və ordusuz qoruduğumuz torpaqlarımız yenə də işğal altındadır. Nə qədər paradoksal səslər. Bəli, nə qədər həqiqətən də çox, arada çox böyük bir ölçüyə gəlməyəcək bir müqayisədir ki, ordusuz və adı olan bir dövlə adı olub, özü olmayan bir dövlət. Yeni bir müstəqillik qazanmışdıq. Yəni, dövlət olaraq, yenə deyirəm, vurğulayan bunu, dövlət olaraq adımız var idi. Ordu olaraq da ümumiyyətlə yox idi. Biz olmayan bir ordu ilə içərimizdəki o vətən sevgisi ki var idi, o dövlət sevgisi var idi və torpaqlarımıza, ana vətənimizə, məhəbbətimiz ki var idi, o torpaqları o vaxtı işğaldan, yəni azad etmək və onu qoruyub saxlamaq bizim vətənpərvərimizə bağlı idi. Bugünkü dövrdə bizim qeyd etdiyimiz kimi güclü dövlətimiz var, güclü ordumuz var, amma yenə də torpaq işğal altındadır. Və bizim sənədimizdə nə yazırlar? Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda şəhidlər və qaziləri yazırlar. Amma bugünkü gündə o ərazi bütövlüyümüz uğrunda verdiyimiz şəhidlərimiz və qazilərimizin qanı bahasına ayaqda qalan torpaqlarımız yenə də işğal altındadır. Ümidvar bəy, biz də təkrar edirəm. Olduqca təzadlı səslənir. Dövlət yaranıb ordusuz, insanlar, yəni Ümidvar kimi və başqalar kimi insanlar, bayaq qeyd etdiniz, könüllü olaraq öz torpaqlarını qoruya bilir. Amma üstündən neçə illər keçir, Azərbaycan mövcud iqtidarın iddialarına uyğun desək, Cənubi Qafqazın lider ölkəsinə çevrilir. Yəni, ən güclü ordu Azərbaycandadır. Həm büdcəsinə görə vaxtilə Azərbaycanın müdafiə deməli, büdcəsi bütövlükdə Ermənistanın büdcəsindən də belə çox sayılırdı. Amma söhbət bundan gedir ki, bəs niyə uduzuruq sizcə? Bax, bunun səbəbləri nədir? Bəlkə bunu güclü dövlət deyəndə biraz ehtiyatla davranaq, bəlkə gerçəkdən bunda səmimi deyirlər. Siz necə düşünürsünüz bir qazi kimi? Uduzmaq, Rüfət bəy, biz heç bir döyüşü uduzmadıq. Biz döyüş meydanında uduzmadıq. Biz siyasi meydanda uduzduq. Çünki bir ordusuz əgər biz o torpaqları qoruduqsa, saxladıqsa, demək ki, biz uduzmadıq bu döyüşü. Və bugünkü gündə də bu davam eləyir. Və bayaq qeyd etdiyim kimi, əsas bu
Məsələ nədir? Qarabağ məsələsi bugünkü gündə bizim, tək bizim deyil də, bütün Azərbaycan vətəndaşının və Azərbaycanların namus məsələsidir, qeyrət məsələsidir. Yəni, biz nə qədər ki, bu torpaqlar azad olunmuyub, istər dövlətimizin, istər hakimiyyətimizin, istər də xalqımızın vicdanında böyük bir ləkədir. Biz, necə deyərlər, şəhid verdik, şəhidləri itirdiyimizi qəbullandıq. Bizim qazilərimiz bir gözünü itirən, iki gözünü itirən, qılçını itirən, qolunu itirən, bunu da qəbullandıq. Amma torpağımızın işğalda qalmasını bir qazi olaraq bütün qazi qardaşlarım adından deyirəm və bütün şəhidlərin adından deyirəm ki, biz işğalı heç cürə qəbul etməyəcəyik. Ümidvar bəy, təbii ki, bugün Azərbaycanda çox nadir hallarda insanlara rast gəlmək olar ki, bu işğal faktı ilə razılaşsın. Yəni, bu mümkün deyil. Bunu özəlliklə qazilər bu məsələdə can qoyublar, ömürlərindən, sağlamlıqlarından keçiblər və təbii ki, ən yüksək mərtəbədə də şəhidlərimiz gəlir. Amma ortada bir məğlubiyyət var. Biz məğlub qaldıq. Bax, bugün məğlub qaldıq. Bunun adını ya ordumuzun adına yazaq, ya millətimizin adına yazaq, təbii ki, ya da iqtidarın, hakimiyyətin adına yazaq. Bunu, doğrudur, mövcud hakimiyyət bunu qəbul etmək istəmir. Deyir ki, həmin dönəmdə legitim prezident yox idi, filan idi, amma göz önündədir. Yəni, kimin dönəmində hansı torpaqlar işğal edilib. Amma bugün siz bir qazi kimi, bax, bu məğlubiyyətlərimizə görə, bugün yaşanan uğursuzluqlara görə, zaman-zaman Paşinyanın gedib Qarabağda şov göstərib, poz verib və Azərbaycan xalqının, Azərbaycan insanının, şəhid ailələrinin, qazilərin əsəbləri ilə oynamasına necə baxırsınız? Bax, bax, bu sizi gerçəkdən incitmirmi? Çox incə bir nöqtəyə toxundu, Rüfət bəy. Mən deyərdim, bu məsələdə, yəni Qarabağ məsələsinin bu dərəcə uzadılmasında tək hakimiyyət və dövlət deyil, eyni zamanda, məsələn, dedi, biz məğlub xalqıq, məğlub xalq deyilik, biz mən bunu qəbul etmirəm. Çünki mən bu xalqı, yəni özüm cəfə zonasında yaşadığım üçün və bu döyüşlədə iştirak etdiyim üçün bu xalqın nəyə qadir olduğunu bilirəm. Eyni zamanda da bu xalqın, necə deyərlər, bugünkü gündə o xalqla, hakimiyyətin arasında, xalqla dövlətin arasında çox qısa müddətdə böyük bir bariyerə qoydular. Bu böyük bariyerə nədir? Xalqla hakimiyyətin bir vəhdəti yoxdur. Xalqla hakimiyyətin arasında sanki görünməyən güclər var ki, hakimiyyət əslində xalqın hakimiyyətidir. Yəni, hakimiyyəti prezidenti seçən xalq seçmişdir. Amma xalqla prezidentin arasında böyük bir bariyerə var. Və bu, bugünkü gündə Qarabağ məsələsinin uzadılmasının əsas səbəbi mən nədə görürəm? Çox qısa bir müddətdə xalqımızın içərisindən bu vətən sevgisi ki var. Yəni, vətən namusdur, sərhəd namusdur, torpaqlar bizə atababalarımızdan mirasdır. Bunlar çox qısa bir şəkildə, bütün xalqı demirəm, yəni, əksər itibarilə bunlara unuduldu. Və bu nəyin vasitəsi ilə oldu? Bu, əsas media vasitəsi ilə, media vasitəsi ilə. Sanki bugünkü gündə istər dövlət kanalları olsun, istər özəl kanalları olsun. Yəni, o verilişlərə baxdıqda torpağı işğalda olan bir xalqın dövlət televiziyasına oxşamır. Çünki ən birinci məsələ, işğalda olan torpaqlarımız azad olunmalıdır. Birinci, Azərbaycan dövlətinin ərazi bütövlük təmin olunmalıdır. Və dəhşət də burasıdır ki, biz, necə deyərlər, hakimiyyətin də fikri əgər budursa, Azərbaycan dövlətinin ərazi bütövlüyünü təmin etməkdirsə, xalqın da fikri budur. Dövlətin də fikri budur. Bəs ortada fikir hamısı budursa, vəhdətin olmamasının səbəbi nədir? Bu səbəbi mən yenə də bizim, məsələn, oxuduğumuz o dövrdə, Sovetin dövründə bir vətənpərvərlik var idi dərslikdə. Yəni, bir vətən sevgisi var idi. Bugünkü gündə hansı sahəyə baxırsan ki, bütün sahələrdə axsama var. Və həqiqətən bir vətən oğlu olaraq və bir vətənini, millətini, dövlətini düşünən bir qazi kimi haradan başlamaq çox çətindir. Çünki bu elə bir zədəliflər ki, xalqımızın, bizim milli və mədəni, o mənəvi köklərimizdən ayrıqlar. Və kökdən ayrıqdan sonra, artıq kökdən ayrıqdan sonra getmək çətindir. Çünki kökə bağlı olmalısan ki, irəli gedəsən. Bu da nədən irəli gəlir? Bu da çox qısa bir müddətdə təhsil vasitəsi ilə, bu mənim yəni bir şəxsi fikirdir, mənim gördüyüm, yəni bu, yaşadığım bu cəmiyyətdə gördüyüm faktlardır ki, təhsil vasitəsi ilə və media vasitəsi ilə xalqımıza çox şeyləri unutdurdular və unutdurmağı da çalışırlar. Tamam, Ümidvar bəy, çox ağrılı yerimizə toxundunuz. Öncə mən bu
məğlub xalq məsələsinə aydınlıq gətirim. Fakt 17% torpaqlarımız işğaldadır. Və dünyanın gözünün önündə bizi məğlub duruma saldılar. Bu, Azərbaycan millətinin məğlubiyyət ənənəsindən gəlmir ki, bu, Azərbaycanda bugün mövcud olan iqtidarın, yaratdığı ordu sisteminin, diplomatik fəaliyyətlərinin sonucudur ki, dövlət məğlub duruma düşüb. Dövlət məğlub duruma düşübsə, dövlət də bayaq siz qeyd etdiyiniz kimi xalqın iradəsinin təcəssümü olmalıdır. Ya ümumiyyətlə dövlət xalq məfhumları arasında ciddi uçurum var, bariyer dediniz bayaqları. Onda mövcud hakimiyyət xalqı təmsil eləmir. Yəni onda da bu qeyri-legitimlik faktoru çıxır ortalığa. Mən nəyə işarə etmək istəyirəm? 1988-92-ci illəri hamımız yaşamışıq. Həmin dönəmdəki millətləşmə sürecini, millətləşmə prosesini hər kəs canlı şahid olaraq, bizim nəsil bunu yəni, yaşadıq təbii ki, sizlərlə. Bəli, bir üzr istəyirəm, bir topxana meşəsinin iki ağacın kəsilməsi ilə bütün xalq ayağa qalxdı. Bir xalqın vəhdəti var idi, bəli. Milli dəyərini qorumaq. İndi siz ümidlə, ümidvar olaraq, ümidvar edir, ümidvarsınız ki, yenə də həmin dönəmə qayıdaq. Faktiki olaraq, 92-93-cü ildən sonra millətin dövlətdən uzaqlaşması, qeyri-vətənpərvər ruhda böyüməsi uğrunda o televiziyalar fəaliyyət göstəriblər. Tək millətin tək dövlətdən deyil də, millətin bütün mənəvi, o milli dəyərlərindən uzaqlaşdılar. Əgər biz milli və mənəvi dəyərlərimizə bağlı olsaq bugünkü gündə, dövlətimizlə bir yerdə olarıq. Yəni, bizə, bayaq dedim də... İstək aşağıdan olmalıdır ya yuxarıdan? İkisi də vətdə təşkil etməlidir. Əgər biz bir xalq olaraq öz kökümüzə bağlıyıqsa, bizi oradan ayırmaq mümkün olmalıdır. Çünki biz ayrılmamaqdan ötəri ya şəhid olmalıq, ya qazı olmalıyıq. Yəni, bu bir dövlətin və hakimiyyətin günahı deyil də, eyni zamanda burada xalqın da öz hissəsi var. Xalq tələb etməlidir. Xalq seçdi başçısından, seçdiyi ki, prezident ki var, seçdiyi prezidentdən torpağını tələb etməlidir ki, başçımız sənsən. Yəni, biz üzr istəyirəm. Bizim... Fakt deyim. Bəli. Artıq dördüncü dəfədir, mən o iclaslarında iştirak etdiyimə görə deyirəm, Qarabağ Komitəsi və başqa Qarabağla bağlı olan qurumlar Bakı Şəhər İcra Hakimiyyətinə Qarabağla bağlı, Qarabağın azad olunması ilə bağlı, miting keçirməsi ilə bağlı müraciət edir və heç bir müraciət müsbət cavablandırmır. Bax, hakimiyyətin yerdən olan istəklərə cavabı budur. Mən demək istəyirəm ki, İstəklər aşağıdan olanda kifayət etmir. Bu istək hakimiyyət özü xalqa müraciət etməlidir ki, mənim arxamda dur, mən gedim Qarabağı alım sənin üçün. Amma almaq istəmirsə, xalq buna nə etməlidir? Rüfət bəy, sizə Qurandan bir ayət deyim. Mürad surəsinin 11-ci ayətdə olmalıdır. 13-cü sura 11-ci ayətdə deyir ki, bir qövm özünü dəyişmək istəmədikcə Allah o qövmü dəyişməsin. Rədd surəsinin 11-ci ayəsi. Bəli, Rədd doğrudur. Rədd surəsində 11-ci bir qövmü ki öz tövrünü dəyişmək istəməsə Tanrı da ona bəli, yardım etməz. Doğrudur. Yardım etməz. Çox bugünkü gündə anlamlı ayədir. Bəli, bugünkü gündə bizim özümüzü nə istəyirik? Xalq elə bir günə düşübdür ki, bugünkü gündə öz torpağını istəməkdən belə qorxur. Yəni biz mən bu mövzuda çox, yəni istər ölkəmizdə olan 1 milyona çox qaçqınlar var, qazilər var, məsələn başqa, yəni xalqın içərisində olan insanlar var. Bunlarla söhbət etdikdə, yəni xalqı elə bir günə salıblar ki, mənim torpağım işğal altındadır deyən bir qaçqın belə ürəyi edib bunu deyə bilmir. Çox yəni, təəssüflər olsun. Yəni təəssüflər olsun. Yəni mən də müşahidə edirəm və narahat oluram. Əgər bir ölkənin qazisi, bir ölkənin şəhid ailəsi anlamsız tədbirlərdə gedib yəni, Qarabağın icadına, məsələn, gedib Şamaxıda bir tədbirdə iştirak etməyi də görürsə, bu, heç bir məntiqə sığan bir şey deyil. Mən son günlərdə çox narahat oldum məsələyə. Amma söhbət bundan gedir ki, mən həmişə o misalı çəkərəm. Bütün dönəmlərdə, tarixin bütün dönəmlərində millətin necə tərbiyə olunması ilə bağlı cavabdeh olan dövlətdir. Dövlətin də təmsilçisi hakimiyyətdir, iqtidardır. Əgər tanınmış fransız filosofu Michel Foucault deyir ki, hər cəmiyyətdə dəliliyi təyin edən hakimiyyətlərdir. Əgər bugünkü hakimiyyətimiz istəsəydi, o Qarabağ qaziləri ki var idi, onlardan gerçəkdən bir istiqrar abidəsi yaradardı və o Qarabağ qaziləri özləri yola düşüb gedərdilər. Son günlər Qarabağına yürüşlə bağlı müxtəlif çağırışlar səslənir. Məsələn, mənim bildiyimə görə 21-də bir Qarabağa yürüş var idi, amma ləğv olundu.
Yəni, təxminən bir 2-3 ay bundan qabaq Ramin bəy Qarabağa yürüş elədi, onu da orada həbs elədilər. Yəni, yerdən olan təşəbbüslərə belə hakimiyyət anındaca boğur. Halbuki status quo dəyişmir. Bax, bu ağrılı yerimiz deyilmi? Bax, indi biz siz deyirsiniz ki, hər iki tərəfdən olmalıdır. Amma aşağıdan istəklər var, aşağıdan təşəbbüslər var, amma hakimiyyət bunu səssiz qoyur. Mən burada bir nöqtəyə toxunum, Rüfət bəy. Xalqın içərisindən çıxmış ziyalı insanlarımız var. Məsələn, bizim Azərbaycan Elmlər Akademiyası var, başqa institutlar var, universitetlər var ki, bu dövlətə ideoloji hardan gəlir və yaxud da bu xalqa mariflənmə hardan gəlir, kimlə gəlir? Sizcə bizim alimlərimizin bu işdə xalqı marifləndirməkdə, yəni marifləndirməməyində bir günahları yoxdurmu? Yoxsa bunlar da hakimiyyət tərəfindən baskı altındadır ki, xalqa vətənpərvərlik vermirlər. Onu akademiyanın alimlərindən soruşmaq lazımdır. Bugün Azərbaycan Elmlər Akademiyasında baş verənlərdən yəqin ki, xəbərsizsiniz. Yəni, ona görə. Çünki akademiyanın özəlliklə ideoloji məsələlərdən məşğul olan institutları var. Məsələn, fəlsəfə institutu var. Fəlsəfə institutu nə ilə məşğuldur? Onun üzərində danışmaq lazımdır. Yəni, əlbəttə, bu bizim mövzudan kənara kontekstdən çıxarar. Nəyə görə deyim, bütün sahələrə baxsan, bütün sahələrdə içərimizə elə bir, necə deyərlər, elə bir xəstəlik soxublar ki, hansı sahədən başlamağı insan bilmir. Çünki hamısı önəmlidir. Yəni, bu xəstəliyin ortadakı bu vətənpərvərsizlik, yəni torpaqların işğalda olmasından narahat olmamaq və yaxud da işğalda olan torpaqlarını dəvət etməmək, belə də tələb etməmək, bu nə dərəcədə, məsələn, istər hakimiyyət tərəfindən, istər genə deyirəm, bu bizim elm insanlarımız tərəfindən və xalqımız tərəfindən çox qısa bir müddətdə hər tərəflə bütün sahələrdə elə işləmişlər ki, görünməyən bir əl. Azərbaycanda ziyalı institutu belə çökdürülüb. Çox böyük faciədir. Amma sizin dediklərinizdə müəyyən qədər həqiqət var. Niyə? Siz, səhv etməmsə, 1989-da Sovet ordusu sıralarına getmişdiniz. 90-cı hadisələrindən sonra siz, Ümidvar Məmmədov, o orduda Sovet ordusunun Bakıda törətdiyi qanlı 20 yanvar hadisəsinə cavab olaraq, bir reaksiya olaraq, təpki olaraq, siz orada qaçış təşkil edənlərdən birisiniz və başında gələnlərdən birisiniz. Kimsə sizə deməmişdi bu işi görün. Hakimiyyət anti-Azərbaycan, anti-Türk, anti-Müsəlman idi, Kreml və siz həmin dönəmdə Sovet ordusundan pagonlarınızı söküb Azərbaycana qaçıb gəlib öz millətinizin yanında olmalı idiniz. Deməli, həmin dönəmdə bunu deməkdən müəyyən qədər siz haqlısınız. Və yaxud ondan sonraki dönəmdə Gəncə özünü müdafiə batalyonunda, Mehman Ələkvarovun batalyonunda kimsə sizi məcbur etmirdi. Onlara siz özünüz gedirdi. Bax, indi mən istəyərdim ki, bir qazi kimi vaxtında 1989-cu ildə siz ordu sıralarına gedirsiniz. Yəni, mən də həmin anları tələbə kimi yaşamışam və 90-cı ilin 20 yanvarından sonra ilk komsomol biletimi atmışam. Sovet ordu sıralarına yayında çağırıblar. İmtina eləmişəm, haqqımda cinayət işi açılıb. Yəni, bizləri kimsə məcbur etmirdi buna. Bu, içimizdən doğurdu. Amma mənim demək istədiyim budur ki, İmdivar bəy, o dönəmdə mənim vətənpərvərliyimə mövcud hakimiyyət indiki qədər agresiv yanaşmırdı. Halbuki o, başqasının hakimiyyətidir. Sovet hakimiyyətidir. Həmin dönəmdə insanlara, halbuki bugün üsrəli bayrağın altında, parlamentin üzərində üsrəli bayraq dalğalanır, prezident aparatının üzərində üsrəli bayraq dalğalanır, amma o hakimiyyət, o üç rəyli bayrağın fəlsəfəsinin özündə daşıyan türk milləti, Azərbaycan türklərinin iradəsini niyə əks etdirməsin? Mənim demək istədiyim budur. Amma yenə də təkrar edirəm, siz müəyyən mənada haqlısınız ki, niyə bugün gənclərdə həmin 89-un, 90-un, 91-in əhval ruhiyyəsi yoxdur? Bax, bununla bağlı mən istəyərdik bir qazi kimi sizin fikirlərinizi eşidək. Bax, biz çox yenə də incə nöqtələrə toxunduz. Mən Sovet ordusunda o qaçışı təşkil edərkən mənim 18 yaşım var idi. Yəni, 19 tam-tamam olmamışdı, 18 yarım yaşım var idi. Və mənə bunu içəridən yaftıran nə idi bu qaçışı? Yəni, 20 yanvarda mənim xidmət etdiyim Sovet ordusu mənim xalqıma qarşı böyük bir terror törətdik. Vəhşicəsində xalqımızı qırmışdır. Və mən vətənimi, millətimi, dövlətimi sevməyi kiminənsə soruşmalı deyildim. Bütün bunları mənə yaptıran nə idi? İçimdəki vətən sevgisi, içimdəki millət sevgisi və xalqıma, dövlətimə olan sevgim idi. Bugünkü gündə
bütün məsələlərin başı gəlib nədə dayanır Rüfət bəy? Yəni mən bunu başqa bir verilişdə qeyd etmişəm. O qaçışı təşkil etdiyimizə görə Sovet KGB-si tərəfindən nə qədər işgəncələrə məruz qaldım, nə qədər incidilsəm də mən bütün o işgəncələrdən həqiqətdə bir ləzzət alırdım. Nəyə görə? Çünki bu işgəncələrin mənim içərisində o vətən sevgisi ki var, o ağırları mən unutdururdu. Eyni zamanda mən Qarabağ müharibəsində də 92-ci ildə könüllü olaraq Gəncə Ərazi Müdafiə Batalyonuna qoşuldum və döyüşdüm. Orada da 3 dəfə yaralandım və inanırsınız o yaralardan gələn ağrılar ki var idi, o ağrıları mən necə də sevərək onları qəbul. İçindəki vətən sevgisi o ağrılara güc gəlirdi. Bugünkü gündə, bayaq qeyd etdim ki, biz dövlətsiz və ordusuz qoruduq bu torpaqları. Bugünkü gündə güclü bir ordu ilə çatışmayan bizim içərimizdə vətən sevgisi də. Və bu vətən sevgisi də istər bunu hakimiyyət istər bunu bu vətən sevgisini içərimizdən çıxartsın, məsələn, istər dövlətimiz və istər də xalqımız özü bəs bunu niyə unutsun. Məni ən çox maraqlandıran xalq məfhumudur. Çünki xalq böyük bir, yəni, necə deyirlər, güc təşkil edir və hər bir tərbiyədə evdən gəlir. Məsələn, mənim vətən sevgisi, torpaq sevgisi mənə ailəmizdən gəldi. Mən vətənimi, millətimi, dövlətimi ilk öncə ailədə bunu gördüm və sevdim. Və bugünkü gündə biz media, məsələn, istər dövlət, bayaq qeyd etdim, dövlət kanalları, istər özəl kanallar, bəs bunlar niyə bu vətən sevgisini vermirlər? Çünki bizim bütün məsələmizdə güclü silahımız da var, güclü ordumuz da var. Amma bunu işlədəcək içərində bir güc lazımdır, bir qeyrət lazım, bir qorxulmazlıq lazım, bir cəsuruq lazımdır. Və biz də tarixi bayaq dedi, məğlub olunmuş xalq, biz xalq olaraq cəsur, mərd, döyüşkən bir xalqın nümayəndəsiyik. Çünki tarixə nəzər salsaq, tarix öz qəlbindən silə bilmir bizim millətimizin zaman ilə qurduğu dövlətlər, göstərdiyi şücayətlər ki var və bütün dünya dövlətlərinə həmişə necə deyirlər, bu işğalçı bir millət olmamışıq, öz yəni dövlətimizi, millətimizi, xalqımızı qorumaqdan ötəri döyüşkən bir xalq olmuşuq biz. Və bugünkü gündə bu da bizim içərimizdə, bugünkü gündə bayaq Paşinyanı qeyd etdiniz, Paşinyan kimdir ki, Paşinyan gəlib, bugünkü gündə Qarabağda rəqs edir və deyir ki, bizim bəxtimiz gətirir ki, biz qorxaq bir millətlə qonşu olmuşuq. Nə hisslər keçirdiniz siz o sözləri deyəndə? Mən əgər o sözü, əgər Nətəbi Qarabağ qalsa olun, mən onu eşidəndə bütün ayağımdan saçıma qədər bütün tüklərim biz orada. Hətta indi belə, yəni tərirəm nəyə görə, əgər Ali Baş Komandan mənə əmr versəydi, mən nəyin bahasına olursa olsun, mən ora gedib orada onun dediyi sözü Allah şahiddir ki, onun dediyi sözü mən ona o qorxaq millətlə qonşu olmağı mən ona göstərərdim. Tək məndə də bütün Qarabağ qaziləri və eyni zamanda bu sözdən xalq niyə qalxmadı? Niyə Ali Baş Komandan əmr vermir sizcə? Bax, bugün işğaldayıq və bilirsiniz ki, beynəlxalq normalarda, beynəlxalq hüquq normalarda Azərbaycanın öz ərazisində terrorçu qruplara qarşı mübarizə aparması üçün bizə bu hüquqi order verir. Bəli. Niyə bugün Azərbaycan hakimiyyəti buna siyasi iradə göstərmir və yaxud da Azərbaycan ordusu niyə bu məsələdə susur? Halbuki Azərbaycanın bir neçə il bundan qabaq yeni müdafiə naziri təyin edilərkən böyük bir şov da göstərdilər ki, məsələn, bu müdafiə naziri daha vətənpərvərdir falan. Belə bir şeylərin şahidi oldu, amma heç bir şey dəyişmədi. Yəni, gözümüzün önündədir. Yəni, 2016-cı ildə ordumuzun önünü kəsdilər. Rusiyanın baş naziri gəldi, xarici işlər naziri gəldi. Anında bu prosesin qarşısını aldılar. Sizcə buna Rusiya mane olur? Doğrusu, mən buna Rusiyanın necə deyirlər, bu siyasi arenada əlbəttə ki, regionda Rusiya hegemon dövlətdir və bugünkü gündə də bəllidir ki, Rusiyanın əsas mövqeyi Ermənistan tərəfdəndir. Amma biz bir şeydə, biraz bu məsələyə toxunduq da, bir şeydə unutmayaq ki, regionda Türkiyədə artıq söz sahibidir. Tamam. Bugünkü gündə Türkiyə dövlət olaraq da, yəni Türkiyənin Cumhurbaşqanı deyir ki, bir o da deyir ki, yəni rəhmətli Heydər Əliyevin dediyi kimi biz bir millət, iki dövlətik. Bunu ilk öncə Əbülfəz Yelçibəy rəhmətlə demişdi, biz bir millət, iki dövlətik. Və bu yenə də gəlir. Bugün gündə regionda əgər Rusun üstlərinə atsaq ki, bunu Rusiya eləyir, bizim də
Türk dövləti ilə yəni bir birliyimiz var. Bizi bir-birimizə bağlı bir qardaşlığımız var. Və eyni zamanda bugünkü gündə dünyada nüvə dövlətlərindən olan Pakistan mən Azərbaycanın yanındayam. Əgər Azərbaycanda müharibə başlayarsa, mən Azərbaycanın yanındayam deyə yanımızda bizim nə dərəcədə səmimidirlər bu məsələdə? Bu səmimiyyəti yoxlamaqdan ötəri həqiqətdə bizim özümüzün bir müharibəni başlamamız lazımdır. Mən sizə bir fakt deyim. Ay yarım öncə səhv etməmsə, Avropanın təxminən 22 ölkəsi, Yaponiyada onlar qoşulmuşdu, Kanada onlara qoşulmuşdu. Çinin Uyğur türklərinə qarşı soyqırımını pisləyən bir bəyanat qəbul elədi və Birləşmiş Millətlər Təşkilatına bununla bağlı müraciət qəbul etdi. Ardıcan dünyanın 36 ölkəsi, o cümlədən Rusiya, o cümlədən bəzi müsəlman ölkələri, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı, onlar Çini müdafiə edən bir bəyanat qəbul etdilər. Və Pakistan da oraya imza atdı, çox təəssüflər olsun ki, Türkiyə oraya imza atmadı, Azərbaycan orada yox idi. Burada Türk faktoru var təbii ki. Bax, bu İslam faktorunda, İslamı birlikdən, İslam vəhdətdən danışırlar. Amma gözümüzün qarşısında Çində Uyğurlara qarşı soyqırım baş verir, Uyğurlar incidilir, cilai vətən olur. Amma Avropalılar bunu müdafiə edirlər. 22 ölkə. Yəni, mən onun şahidi oldum. Yəni, onun bəyanatında müxtəlif variantlarda mən ingiliscəsini oxudum. Amma Ərəb ölkələri, Pakistan, Rusiya, Rusiya mövqeyi təbii ki, bu Uyğurları belə deyək, qınayan, Uyğurları məhkum edən bəyanat qəbul edirlər və Çin müdafiə edirlər. Bax, Pakistanı misal gətirdiniz, yadıma düşdü. Sizcə bu məsələdə daha çox şüar xarakterli deyil mi bu məsələdir? Yox, bugünkü gündə mənim düşüncəmə görə, yəni mənim gördüyümə görə Türkiyə ortada bir aslan olaraq tək qalmış, bütün ətrafını demək olar ki, giyenalar. Giyenalar bizdə nə deyirlər buna? Bu hansı heyvan? Giyenalar, ümumiyyət yəni. Hər halda yırtıcı heyvan. Hə, yırtıcı, yırtıcı bu heyvanlar. Bütün ətrafı yırtıcı elə bir bu vəhşilərlə doludur. Bugünkü gündə bizim, yəni Türkiyədən, Türkiyə daha çox bizim ona qarşı qardaşlığımıza ehtiyacı var. Çünki Türkiyə bütün dünya, demək olar ki, bugünkü gündə siyasətdə bütün dünya hərb açmış və özünün... Lazım idi mi bu? Bəs əzilmək mi lazım idi? Biz indi deyə bilərik mi, Türkiyə son 100 ildə əzilmişdi? Bu da biraz yeri, belə deyək, əlif vaxtı səsləri. Uzun mövzu, amma xilafətdən sonra Türkiyə əzilə-əzilə gəlmiş. Hər halda Türkiyə, gəlin belə danışaq və bu mövzuya girməyəcək. Mənim bildiyim və bugün Türkiyə insanının özünün sayrı göstərdiyi bir cümhuriyyət ənələri var. O cümhuriyyət ənələrini mən Azərbaycan vətəndaşı olaraq sevə də bilərəm, sevməyə bilərəm. Niyə sevirəm? Ona görə ki, onu Türkiyə insanı bugün onu dəstəkləyir. Bu yəni gəlir Türkiyədə, Türkiyənin bugünkü prezidentinin də başının üstündə Mustafa Kemalın şəkli varsa, Mustafa Kemal Paşanın şəkli varsa, onu sayrı göstərməliyik. Yox, əgər xilafətdən sonra xilafət böyüklüyündəki ölkəni məhz Mustafa Kemal dönəmində parçalanırsa, bu haqsızlıq olar. Çünki xilafət zatən Birinci Dünya Savaşında paramparça oldu, xilafətdən bir şey qoymadı. Yəni, bu çox böyük mövzudur. Mən sadəcə olaraq sualı nəyə görə verdim sizə? Türkiyəyə bu günlər dünyaya, siz dediniz onu, hərb meydanına girib, dünyaya savaş açmaq bugün lazım idi mi? Türkiyənin bugün özünün kifayət qədər problemi var, Türkiyədə etniklərin problemi var, Kürt problemi var, ermənilər bu bir tərəfdən problem açırlar. Biz 100 il bundan qabaq da Türkiyənin yaşadıqlarının şahidi olmuşuq. Sevir müqaviləsi var ortada, yəni onun tarixçəsi var. Bugün o lazım idi mi? Tamam, lazım deyil, başa düşürəm, siz də deyəcəksiniz. Burada bir məsələ var ki, Türkiyədəki təhsillə, yəni oradakı insanların tərbiyəsi ilə bizdəki Azərbaycan türklərinin tərbiyəsində çox böyük fərqlər var. Məsələn, orada böyüyən o türklər üçün vətən namusdur, torpaq namusdur. Bir türk şəhiddir ya qazı olar, amma torpağını itirməz. Tamam. Bu, amma bugünkü gündə yenə bu mövzulara, yəni biz doğru, o da Afrin əməliyyatı. Yəni, mən də istəyirəm elə olsun Azərbaycan təhsil sistemində. Mən də istəyirəm şəhid mədəniyyəti Türkiyədə, mən şəxsən Türkiyə televiziyalarında bir şəhidin uğurlanmasına baxanda hər zaman ağlayıram.
özümüzdə bağlayıram. Hamımızın içərimizi, qəlbimizi bağlayan bayaq dediyiniz o media problemidir Azərbaycanda. Mediada kimdədir? Hakimiyyətin əlindədir. Niyə medianın imkanlarından millətin daha vətənpərvər ruhda böyüməsinə, yetişməsinə, formalaşmasına hakimiyyət yardımcı olmur? Bax, problem budur. Bir şey deyim, bu Türk məsələsinə qısa bir şey deyim də. Məsələn, Türkiyənin Cumhurbaşqanı dedi ki, Erdoğan dedi ki, Qarabağ bizim məsələmizdir, tək Azərbaycanın məsələsi deyil. Qarabağ bizim məsələmizdir və bunu Cumhurbaşqanı olaraq dedi ki, bunu sıradan bir insan demir, bunu Cumhurbaşqanı olaraq Türkiyənin bütün 80 milyonu, özü dediyi kimi 80 milyonu təmsil edən bir insan deyir ki... 50 faizi də səs versə belə, sonunda 40 milyonun deyil, 80 milyonun prezidenti. Bəli, Qarabağ bizim məsələmizdir və Qarabağ bizim namus məsələmizdir, dedi. Və hətta bir sözü də dedi ki, Azəri qardaşlarımız, düzü bu söz də məni qıcıqlandırır, biz Azəri deyil, Azəri türkləri, yəni bunu qeyd edelim. Azəri qardaşlarımız Qarabağı, yəni onlar vaz keçməzlər, əgər vaz keçərlərsə, biz türk olaraq vaz keçmərik. Böyük bir mesajdır bu. Şübhəsiz, bunu təqdir edirəm, amma bizim bayaqları o əsas mövzu obyektimiz Pakistanla bağlı idi. Siz Türkiyəni misal gətirdiniz, mən bugün Türkiyənin yaşadıqlarını da bilirəm, Türkiyədəki problemləri də bilirəm, mən bugün Türkiyənin bu məsələdə gəlib Azərbaycanın yerinə savaşmasını da tərəfdarı deyiləm. Çünki bizim zaten büdcəmiz Ermənistanın müdafiə büdcəmiz, Ermənistanın dövlət büdcəsindən yuxarıdırsa, biz niyə görə Ermənistana savaş açmaq iqtidarında malik olur? Bax, buna istəyirdim sizdən. Burada sizə bir faktoru deyim, real olaraq bir faktoru deyim mən sizə. Yəni bu üzdə yazılanlar deyil də, yəqin ki, sizə də bəllidir ki, məsələn, biz burada, yəni, hakimiyyət, bu hakimiyyət getsə, başqa bir hakimiyyət gəlsə, o ruhlu hakimiyyət varmı ki, bayaq dediyimiz kimi, və qanını, belə deyək də, bizim lorudur, qanını qaşığa qoyaraq torpaqları azad etsə. Yox, çox önəmlidir. Hakimiyyət maraqları yox. Dövlət maraqları, milli maraqları düşünən hakimiyyət olarsa... Bəli, bunu deyirəm ki, bugünkü gündə biz yeni bir hakimiyyət, bu hakimiyyət getsin. O gələn hakimiyyət regionda, siz bayaq qeyd etdiniz, Rusiya faktoru var. Regionda, məsələn, Amerikanın maraqları var. Azərbaycan çox strateji bir nöqtədə yerləşdiyinə görə bütün dövlətlərin burada maraqları var. Doğrudur, doğrudur. Və gələn yeni bir hakimiyyət, bu hakim güclər, bunlar regionda söz sahibi olan, istər siyasi, istər iqtisadi. Yəni, bunu idarə eləyənlərlə, o da indiki belə deyək, indiki hakimiyyət kimi belə deyək, iş birliyində olub və yaxud da ki, onlara bir şey edə bilməyəcəyi üçün. Siz sual mı verirsiniz, ya nəticə mi çıxarırsınız? Yox, nəticə çıxarıram. Baxın, onda belə danışaq. Mövcud hakimiyyət 26 ildir bu problemi çözə bilməyib və hakimiyyətdə təhvil verməyib. Biz o hakimiyyət gəlməmiş, necə onun yerinə danışa bilərik? Biraz haqsızlıq olar, düzdür mü? Yox, mən deyək, yeni bir 26 ildə yeni bir götürək hakimiyyətə kim gəlməli? Hakimiyyətə xalqın içərisindən birisi gələsi deyir ki, hakimiyyətə gələn bizim bugünkü gündə partiyalardan biri gəlməsidir. Partiya liderlərindən biri gəlməsidir. Partiyada xalqın içindəndir. Təbii ki, partiyada xalqın təmsilçisidir. Xalq, əgər mən, məsələn, şəxsən bayaq Türkiyədən misal çəkdik, Türkiyə bizim üçün gəlmiş, keçmiş, ən yaxın, ən qardaş ölkədir. Mən Türkiyədə şəxsən özümü vətəndaş kimi istəyirəm, elə burada doğmuşam. İstanbulda yaşadığımı Bakıda da yaşayıram, Gəncədə də yaşayıram, Ankarada da yaşayıram. Amma bugün Türkiyədə hakimiyyətə kimin gəlməsindən asılı olmayaraq, əgər xalqın iradəsi ortadadırsa, biz onu dəstəkləməliyik. Bizə güclü Türkiyə lazımdır. Azərbaycanda da Türkiyə modelindən daha çox istifadə edir. Çünki hamının gözü dikilib qardaş Türkiyə. Azərbaycanda da əgər xalqın iradəsi bugün azad seçki olsun, seçkilərdə saxtakarlıq olmasın, demokratik seçki olsun, xalq hansı partiyanı seçəcəksə, sağçını, solçunu, dindarı, dinçini və yaxud da fərqi yoxdur. Türksünü, millətçini fərqi yoxdur. Amma xalqın iradəsi önəmlidir. Biz demokratiyadan danışırıq. Əgər demokratiya etiqadımız varsa, belə olmalı. Mən bir şey deyim də sizə, Rüfət bəy. Bugünkü gündə, məsələn, bizim torpaqlarımız işğal altındadır, doğrumu? Yeni bir hakimiyyətə kim gələcək, məsələn, kim gedəcəkdir, bunu, məsələlər nə tər olacaq, bunu demək çətindir. Olmaz bugünkü gündə, bugünkü gündə. Mövcud hakimiyyətlə xalqın arasındakı, əsas bu siyasi partiyalarında bir rol olar ki, mövcud hakimiyyətlə xalqın arasındakı bariyerini götürmək, hakimiyyətlə xalqın barışması, bir yerdə olması və bütün, məsələn, əksər partiyaların məqsədi və yaxud dediyim kimi dövlətin maraqlarını qorumaq deyil. Onlar da hakimiyyətə gəlib şəxsi maraqlarını, xalqın maraqlarını, çünki əgər indi xalqın marağını bunlar təmsil etmirlər, hakimiyyətə gələn də təmsil etməyəcəklər. Və bugünkü gündə bütün güclər birləşib... Yılvar bəy, partiya hakimiyyətə gəlməsə, onun haqqında bu ittihamı səsləndirmək haqsızlıq olar. Çünki bugün
Biz deyirik ki, mövcud hakimiyyət, dövlət maraqlarını, əgər əsas tutub, hakimiyyət maraqlarını yox, dövlət və milli maraqları əsas tutub, bir gün Qarabağ hücum etməliyik. Hə, həmin hakimiyyət, həmin partiya, siz dediyiniz kimi, bu hakimiyyətin yerini hakimiyyətə gələrsə, iqtidara gələrsə, Qarabağla bağlı da eyni mövqeyi sərgiləyərsə, xalqın həyat səviyyəsindən, sosial problemləri ilə bağlı da eyni mövqeyi sərgiləyərsə, onda saxlısı. Amma olmur, yox, bu şey yox. Türkiyəni misal çəkdik. Türkiyədə siyasi partilər çıxıb mitinqlər keçirdirlər. O mitinqlərin qarşısını dövlət olaraq, hakimiyyət olaraq alınırmı? Türkiyədə demokratiya var. Təbiidir. Biz də deyirik ki, Qarabağla bağlı Qarabağ Komitəsi və başqa təşkilatlar müraciət ediblər ki, biz siyasi məqsədlə deyil, hakimiyyət maraqları məqsədlə deyil, Qarabağın məsələsini Paşinyan gedib-gəlib Azərbaycan millətini, Azərbaycan xalqını təhqir edir. Burada, bununla bağlı gəlib mitin keçirir, hakimiyyət buna icazə vermir. Bu da gəlib nəyə dirənir, Rüfət bəy? Türkiyədə vaxtı ilə Ərdoğan hakimiyyətindən öncəki hakimiyyət dövrünə baxaq. Müsin Yazıçıoğlu'nun adını yəqin ki, duyardınız. Çox gözəl, çox saygı göstərmişim. Böyük Birlik Partiyasının 2009-cu ilin mart ayında Böyük Tarif qəzasında. Bəli. O, Türkiyənin o dövründə sözünü deyən siyasi lider olaraq nə qədər işgəncələrə məruz qalmış, nə qədər həbslərdə yatmış? Biz 1980-ci il darbəsindən sonra bütün siyasilərin işgəncəsinə şahid olmuşuq. Türkiyənin gəlmiş keçmiş siyasət tarixi, son, özəlliklə, ən yeni tarixini biz bilirik. Yəni, bilirik bu məsələlə bağlı. Nəyə gətirəm? Bəs Türkiyədə bugünkü gündə keçirilən mitinqləri hakimiyyətdən icazə alınırmı? Yoxsa özləri mitinqini keçirdirlərmi? Biz bütün hər bir şey, əgər biz xalq olaraq bizim sözümüzü tələb ediriksə və yaxud da ki, müxalif bu partiyalarda xalqı təmsil edirlər. Ümidvar bəy, siz tək ümidvar bəy olaraq bir şuar alın ki, mən Qarabağı İstəyirəm, Qarabağda döyüşə getmək istəyirəm, gedin prezident aparatının qarşısına tək başına aksiya keçirin. Cəmi 5 dəqiqə çəkəcək. Yəni, Azərbaycan reallıqları başqadır. Bu mövzunun içərisində girsək, təbii ki, biz nəticə ala bilməyəcəyik, sonuc ala bilməyəcəyik. Mən istəyərdim ki, verilişimizin də sonuna gəlib çatırıq. Yenə də bir Qarabağ qazisi kimi, yenə də 89-cu ildən vətən davasında heç nədən əsirgəməmiş bir insan kimi, heç bir siyasi maraqları kənara qoyaraq, heç bir, hətta dini baxışlarınızı belə kənara qoyaraq, sırf Azərbaycanın gələcəyi üçün, bax, nəyi düşünürsünüz? Bax, bugün nə etməlidir bugün Azərbaycanda, millət də, dövlət də ki, biz bu tancdan çıxaq. Qarabağın işğalda qalması bugün Azərbaycanın yüzlərlə bugün Azərbaycanın namusu erməni yurubundadır. Bax, bu utancdan çıxmaq üçün nə etməli? Bu utancdan çıxmaq üçün, Rüfət bəy, hakimiyyət, dövlət və xalq olaraq birləşmək lazımdır. Bu da kimin çağırışı olmalıdır? Əgər hakimiyyətin çağırışı yoxdursa bu birliyə, xalqın çağırışı olmalıdır. Xalq hakimiyyətdən tələb etməlidir. Bu, necə deyirlər, bir mədəni şəkildə tələb etməlidir. Bugün də bizim torpaqla işğal altındadır. Mən bu xalqın, valla mən bu xalqla deyil işğal olunmuş torpaqları, hətta bizim İrəvan, yəni tarixi torpaqlarımızı belə işğaldan azad edəcək bir xalqı nümayəndələrik biz. Bu xalq böyük bir xalqdır və məğlub olan bir xalq deyil. Çünki bu xalqla mən 21 yaşımda Qarabağda döyüşlərdə, yəqin ki, bilərsə 92-ci ildə aprelin 11-i 1-ci Marşaman döyüşü oldu. Bu Marşaman döyüşündə 3 gün ermənilərə matəm saxladı biz. Və onlar kim idi? Bunlar Türkiyənin bordo bərələrində təhsil almış xüsusi təyinatlar deyildilər. Nə Azərbaycanın xüsusi təyinatı deyildilər, nə Sovet dövründə. Könüllülərimiz idi. Bəli, bu nədir? Könüllü olaraq biri kətdən işlədiyi beli yerə qoyaraq gəlmiş, biri dırmığı yerə qoyaraq gəlmiş, biri baltasını, dəhrəsini yerə qoyaraq gəlib silah götürmüş. Və bəllidir ki, Qarabağdan da bizə qarşı döyüşənlər tək erməni deyildi, erməni ilə bərabər Sovetin də qoşunları var idi orada. Və bütün bu qoşunlara qarşı bir avtomatla biz 1-ci aprel döyüşündə 92-ci ildə bir avtomatla o kəndləri aldıq. Və yəqin ki, eşidərsiniz, biz Gəncə batalyonu 45 nəfər ermənilərin Aroba terror təşkilatını Xocalıda və Qaradağlıda terror törətmiş o dəstəni biz 45 nəfər mühasirəyə salaraq 300-ə yaxın terror qrupları, onlar xüsusi təyinatları idi. Livanda, Əfqanistanda,
xidmət edən ermənilər, dünyanın başqa yerlərindən muzlu əskərlər. Biz muzlu əskərlər kimi döyüşmürdük. Biz öz vətənimizin müdafiəsi üçün qalxmışdıq. Hamımız bir yerdən gəlmiş, belə deyək ki, hələ bir işin üstündən gəlmiş, yəni xüsusi bir təyinatlıdan gəlməmişdik. Biz o dövrdə, o Arobo terror təşkilatını xüsusi təyinatları mühasirəyə salaraq Mehman Ələkbarovun komandiri, Allah rəhmət eləsin, onun komandiri altında 150-yə yaxın terrorçunu məhv etdik. Və bunda da döyüşdə bizim nəyimiz vardı? O dövrdə bizim döyüşdə bir dənə qrantamiyotumuz olubdu, qranat atan. Və qalan avtomat bir dənə də plamiyot olubdu. Yəni, biz bununla bu torpaqları qoruduq. Bugünkü gündə torpaqların azad olunması üçün silah məsələsi ikinci məsələdir. Birinci əhval-ruhiyyə. Əhval-ruhiyyə lazımdır. O döyüşçü əhval-ruhiyyəsində torpağını itirmiş bir xalq, 7-sindən 70-inə qədər xalqdan tutmuş, müxalifdən tutmuş, hakimiyyətə qədər bütün hamısı bir ideya uğruna birləşməlidir. Bu torpaq mənim də namusumdur. Müxalifətin də namusudur, müxalif siyasi, bu siyasi partilərin də namusudur, Ali Baş Komandanın da namusudur və dövlətin də namusudur. Və bütün əsas məsələ nədir? Öz namusunda, o vicdanında bu Qarabağın işğalda olmasını bir ləkə olaraq qəbullanmaqdır. Bu ləkə bütün xalqımıza, bütün genə qeyd edirlər, bunu xüsus olaraq qeyd edirəm ki, bu bizim Ali Baş Komandanından tutmuş ən aşağı insanımıza qədər. Sadə insanımıza qədər. Ən sadə insanımıza qədər. Yəni, aşağı bulmadır. Yəni, sadə insanımıza qədər hər kəsin vicdanında bir ləkədir. Bu ləkə ancaq qanla müharibə ilə yuyula bilir. Çox sağ olun, Ümidvar bəy. Mənə elə gəlir ki... Üzr istəyirəm. Bir Qarabağ qazısı olaraq mən dövlətimizin başçısından və Ali Baş Komandanından çox qısa bir müddətdə, çox qısa bir müddətdə öz adımdan və o şəhidlərin ruhu adından və qazilərin adından bir müraciətin var ki, bu torpaqlar bizə sürlə qaytarılsa belə, bu bizim üçün yenə vicdanımızdakı o ləkəni biz silə bilmirik. Biz ancaq işğal olunmuş torpaqları, bu şəhid qanı ilə, qazi qanı ilə yürümüş o torpaqlar və işğalda olan o torpaqlar həbs yolu ilə, çox qısa bir müddətdə mən bir Qarabağ qazısı olaraq və Qarabağ qazıları adından xahiş və tələb eləyirəm. Və bir vətənim üçün də, millətim, dövlətim üçün də bəzi insanlar sözünü deməkdən qorxur. Biz, mən bunu qeyd edirəm də, verilişin axırıdır. Biz bu vətən üçün könüllü fədailərik. Və bugünkü gündə də bir fədai olaraq Azərbaycan dövlətinin ərazi bütövlüyü uğrunda tək mən deyiləm, məni kimi nə qədər Azərbaycan vətəninin övladları var ki, tək bu Azərbaycanda yaşayan deyil də, xaricdə belə yaşayan Azərbaycanlılar var ki, bunlar bir əmir gözləyirlər. Çünki biz bir dövlət, bir xalqıq, bir dövlət və bir bayrağımız var. İnşallah biz bunu döyüş əmrini gözləyirik və könüllü olaraq da bütün hamımız ordumuzun yanındayıq. İnşallah. Təşəkkür edirəm Ümidvar bəy. Elə mənə elə gəlir ki, bu notlar üzərində də verilişimizi bitirək və müraciətiniz təsirlidir. Yəni, siz bir qazi kimi müraciət edirsiniz, indi Ali Baş Komandan ya ölkənin hərbisinə, hərbiyyəsinə rəhbərlik edənlər bu məsələdə hansı mövqeyə sərgiləyəcəklər, bu onların vicdanına qalıb. Siz demişkən, vicdanı ləkələ mi yaşamaq istəyirsiniz, ya vicdanı ləkədən qutarmaq istəyirsiniz? Yəni, bu bir Azərbaycan xalqının A-dan Z-yə, 7-dən 77-yə hər kəsinin vicdanında bu ləkədir və ümid edək ki, o ləkə tezliklə bu vicdanımızdan silinəcək. Təsadüfi deyil ki, bu günlər həm də Bakının azad olunduğu gündür və biz Nur Paşanı, Mürsəl Paşanı, Ənvər Paşanı yad edərək bugünkü verilişimizi sona çatdırırıq. Sağ olun, Ümidvar bəy. Çox sağ olun. Qarabağımızın, torpaqlarımızın, vətənimizin azadlığı günündə yeni verilişlərimizə qədər sağ olun, sağlıqla qalın.